vaxtınız xeyir əziz ikincilər. Hər birinizi xoş gördüm. Bugün sizlərə təqdim edəcəyim video izah lar-lər çoxluq bildirən hissəcik mövzusu ilə bağlı olacaq. Deməli uşaqlar, nədir bu lar-lər çoxluq bildirən hissəcik? Uşaqlar, onu bildirim ki, lar-lər niyə lar-lər kimi təqdim olunur sizə? Çünki ahəng qanununa əsasən söz incə saitlidirsə, təbii ki də lər hissəciyi ilə davam etdirərik. Yox, əgər qalın saitlidirsə, lar hissəciyi ilə davam edərik. İndi, baxaq görək lar-lər nədir? Uşaqlar, adından da gördüyünüz kimi çoxluq bildirir. Məsələn, qələm sözü tək qələmdən söhbət gedir. Amma incə saitlidir, lər şəkilçisini qoşsaq, olacaq qələmlər. Yəni, birdən çox qələm nəzərdə tutulur. Yəni, qələmlər, çoxlu qələmlər nəzərdə tutulur. Bu formada bizə verilir. İndi gəlin testlər üzərində daha yaxşı başa düşək bunu. Yəni, çox da böyük geniş bir izaha burada məncə ehtiyac yoxdur. Baxaq görə testlərdə nə verir bizə? Testlərlə daha aydın şəkildə başa düşərik. Birinci sualda bizə deyir ki, ahəng qanununa əsasən hansı söz lar hissəciyi qəbul edir? Yəni, qalın saitli A, lar hissəciyi ilə davam edə bilərik. Baxaq, əllər, lər qoşsaq, yəni incə sait, ə saiti ilə davam eləyərik. Əllər burada ola bilməz. Odunlar, bəli, lar hissəciyi B variantındadır. Evlər, burada da lər şəkilçisini qəbul edib. Bizə lar lazımdır, bu da B variantında bizə verilmişdir. Baxırıq ikinci tapşırığa. Hansı şəkil adı bildirən söz varlığın cəmdə olduğunu bildirir? Baxın, alma təkdir burada. Alma, armud da təkdir. Amma 3 banan var. Deməli, burada nə olacaq? Bananlar. Bananlar. Deməli, çoxluq bildirən, yəni cəmdə olduğunu bildirən söz hansıdır? Hansı varlıqdır? Banan sözüdür. C variantı. Baxırıq üçüncü tapşırığa. Hansı söz varlığın təkdə olduğunu bildirir? Qəfəs, bəli, təkdir. Qəfəslər olsaydı cəmdə olardı. Gəmilər. Artıq burada bir neçə gəmidən söhbət gedir. Maşınlar, bir neçə maşından söhbət gedir. Ona görə də qəfəs təkcə varlığın təkdə olduğunu bildirir. Cavab A variantı. 4-ə baxırıq. Hansı cümlədə çoxluq bildirən hissəcikli söz var? Bu məlumat maraqlı idi. Burada yoxdur. Yollar buz bağlayıb. Yol təkdir, yollar cəmdir. Ona görə olacaq B variantı. Mən ona kömək etdim. Burada da yoxdur. Baxırıq 5-ci tapşırığa. Şəkil adı bildirən sözlə bağlı doğru fikir hansıdır? Baxırıq. Varlığın birdən çox olduğunu bildirir. Axı bir dənədir. Qalın saitli sözdür. Ahəng qanununa əsasən lər hissəciyi qəbul edir. Yaxşı. Ahəng qanununa əsasən bu hörümçəkdir. Hörümçəklər. Lər hissəciyi qəbul edir. Bu düzdür. Qalın saitli sözdür. Bu səhvdir. Daha sonra 6-cı tapşırıqda deyir, ahəng qanununa əsasən hansı sözlər lər hissəciyi qəbul edər? Ətirlər, 1, adamlar götürə bilmərik, sözlər. 1 və 3, bu da C variantında bizə verilib. Baxırıq 7-ci tapşırığa. Görür ki, baharın yaşıl saçından çöllərə gül çiçək yağışı yağır. Yapışıb günəşin qızıl saçından çiçəklər çəməndə incilər yığır. Şeirdə cümlədə olan neçə ad bildirən söz var? Deməli, çöllər, bir də çiçəklər. 2 ad bildirən, cəmdə olan neçə ad bildirən söz var? 2 dənə cəmdə olan ad bildirən söz var. Cavab B variantı. 8-də bizə deyir, hansı cümlədə ad bildirən söz varlığın çox olduğunu bildirir? Biz şəhərdə yaşayırıq. Onun gözləri göydür. Bacımın səsi uzaqdan gəlirdi. Bax, gəlirdi. Buradakı heç yoxdur burada. Baxırıq, gözləri, gözlər, göz təkdədir. Lər isə cəmdən, yəni 2 dənə gözdən söhbət gedir də, onun gözləri göydür. Cavab olacaq B variantı. 9-cu tapşırıqda isə bizə deyir ki, hansı variantdakı sözlərin hər ikisi varlığın tək olduğunu bildirir? Yastıq, kitab. Elə burada cəmlik yoxdur. Fincan, uşaqlar. Uşaqlar burada cəmdədir.
Buludlar, həkimlər. Burada da cəmdədir hər ikisi. Tək olduğunu istəyir yastıq. Yastıqlar olsaydı cəmdə olardı. Kitablar olsaydı cəmdə olardı. Amma yastıq və kitab təkdədir. Ona görə də variantımız A variantı. Hansı doğru deyil? Təkdə olanlar bir də cəmdə olan. Təkdə olan futbol, kənd, düzdür. Kirpilər artıq olacaq cəmdə. Səhv olan elə C variantındır. Baxırıq tapşırıqlara. Tapşırıqlarda bizə deyir ki, varlığın tək olduğunu bildirən sözlərin altından xətt çəkir. Ümidlər. Baxın, burada larlər var. Götürə bilmərik. Oyun. Günlər. Cəmdədir, götürə bilmərik. İdman. Ürək. Tək istəyən, ürək. Otaqlar cəmdədir. Dairə təkdədir. Ailələr cəmdədir. Müəllif təkdədir. Qaydalar cəmdədir. Məktəb təkdədir. Medallar cəmdədir. Göz təkdədir. Buğdalar cəmdədir. Səma təkdədir. Bu formada olmuş olacaq. 2-də deyir ki, cəm varlığı bildirən sözləri işarələyin. Analar, şəkər təkdir. Xəyallar cəmdədir. Yarış təkdədir. Fındıqlar cəmdədir. İynələr cəmdədir. Gül təkdədir. Tarla təkdədir. Bizdən nə istəyirdi bizdən? Cəm olanları istəyirdi. Təkdədir. Verilmiş sözlərə çoxluq bildirən hissəcik əlavə edib yazın. Yağış, yağışlar, əlcək, əlcəklər, don, donlar, hava, havalar, kəpənək, kəpənəklər, qarışqa, qarışqalar, rəng, rənglər, meşə, meşələr, dünya, dünyalar, dəniz, dənizlər, balıq, balıqlar, tarla, tarlalar, top, toplar, sual, suallar, orman, ormanlar, ət, ətlər, gül, güllər, ətir, ətirlər formasında olmuş olacaq. 4-cü tapşırıqda lar, lər hissəcikli sözləri işləndiyi cümlələri işarələyin. Ağaclar çox hündür idi. Şəkilləri rəngləyin. Biz dənizə getdik. Pələng cəld heyvandır. Burada ola bilməz. İkisi, yəni A və B düzgündür. 5-ci tapşırıqda bizə deyir ki, cümlələrdə çoxluq bildirən sözlərin altından xətt çəkin. Uşaqlar gülüşdülər. Həyətdə rəngli kəpənəklər uçurdu. Anam tərəvəzləri yudu. Heyvanları qorumaq lazımdır. Bu formada olmuş olacaq uşaqlar. Bugünkü izahın sonuna gəldik. Lar, lər çoxluq bildirən hissəcik haqqında testimiz bu qədərdir. Ümidvaram ki, xoşunuza gəldi və faydalı oldu. Faydalı oldusa dostlarınızla bölüşməyi, videonu bəyənməyi və şərhdə fikrinizi qeyd etməyi unutmayın. Hələlik.